Hər vaxtınız xeyir. Amerikan səsinin efirində Fərid Ordiyevdir. Günün əsas xəbərləri. Azərbaycanda koronavirusdan ölən olmadığı deyilir. Müsavat partiyasının qərargahından oğurluq olub. Aleksey Navalinin zəhərləndiyi güman edilir. İndi isə daha ətraflı. Avqustun 20-sində Azərbaycanda koronavirusa 139 yeni yoluxma faktı qeydə alınıb. 148 nəfər sağalaraq evə buraxılıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumatı yayıb. Qurum həmçin bildirib ki, son 24 saatda Azərbaycanda koronavirusdan ölən olmayıb. İndi də Azərbaycanda ümumilikdə 34.759 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 32.551 nəfər müalicə olunaraq sağalıb, 510 nəfər vəfat edib. Aktiv xəstə sayı 1738 nəfərdir. Açıqlamaya görə son sutqa ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar Azərbaycanda 6174 ötən müddət ərzində isə ümumilikdə 855802 test aparılıb. Rəsmi qurumların məlumatına görə bundan başqa Azərbaycanda əlavə evdə müalicə alan koronavirus xəstələri də var. Avqustun 5-dən SMS icazə sistemi və bəzi sahələr üzrə işə cəlb olunan işçilərin sayına tətbiq edilən 30 və 50%-li məhdudiyyətlər ləğv edilib. Həmçinin bir sıra fəaliyyət sahələrində iş rejimi bərpa olunub. Avqustun 18-dən etibarən isə ictimai yaşayış müəssisələri, o cümlədən restoranlar fəaliyyətə başlayıb. Avqustun 19-da Bakının Nizami rayon məhkəməsində hakim Nərman Mehdiyevin sədrliyi ilə Milli Şura və Müsavat Partiyasının həbsdə olan üzvü Tofiq Yaqublunun işi üzrə növbəti məhkəmə iclası keçirilib. Bugünkü prosesdə şahid qismində Nizami rayon polis idarəsinin 24 saylı polis şöbəsinin əməliyyat müvəkkili Elxan Cəfərovun ifadəsi dinlənib. Tofiq Yaqublunun qızı Nigar Həzinin sözlərinə görə şahid ibtidai istintaqa Yaqublunu zərər çəkmiş taçanla vurması barədə verdiyi ifadəni təsdiq etdiyini bildirib. Adam başdan ayağa yalan danışır, başdan ayağa şər danışır. Bu qədər bu idarədə, bu qədər polisin adamın əxlaqı olar, adamın bir mənəviyyatı olar, adamın bir ləyaqəti olar. Necə sən olmayan şeyi qırmızı-qırmızı gəlib üzünə durasan ki, yox mən gördüm. Təsəvvür edin ki, bu əməliyyatçı, əməliyyat müvəkkili, özü mayordur. Bu adam təsvir eləyə bilmir ki, bu maşının durmaq vəziyyəti nə formadadır. Elə mən görürdüm, çıxırdı. Həncə hadisə yerində olmayıb, hadisədən sonra gəlib. Amma bu adam onu ifadə eləyə bilmir ki, hadisə necə olub və gələndə maşınlar hansı. Çünki sərf eləmir axı, reallığı deyə bilmirlər. Düzüb qoşublar, alınmayıb, əllərində partlayıb bomba. İndi qalıblar çıxılmaz vəziyyətdə. Vəkillər bu işi aparan müstəntiqin şahid qismində cəlb edilməsini istəyiblər, amma vəsatət təmin edilməyib. Məhkəmə gedişatında bəlli oldu ki, bizə verilən istintaqdan çıxarışlar materiallarla məhkəməyə verilən istintaq materialları arasında fərq var. Məsəl üçün necə? Şahid ifadəsi 3 səhifədən ibarətdir bizə verilən materiallarda və eyni zamanda Tofiq bəyə verilən materiallarda. Bəlli oldu ki, sonradan istintaq materiallarında şahid ifadəsi 4 səhifədən ibarətdir və bu ziddiyyəti məhkəmədən araşdırmaq üçün biz vəsadət verdik. Məhkəmə hələlik onu baxılmamış saxladı. Biz hesab eləyirik ki, biz istintaqla tanış olduqdan sonra dosyaya əlavələr olunub, əlavələrlə bağlı bizə məlumat verilməyib. Əlavələrlə bağlı məlumat verilmədiyi üçün biz bizdə olan materiallarla hesab edirik ki, o ehtimalı dan şübhələnməyə əsas verir ki, dosyada digər uyğunsuzluqlar da ola bilər. Biz o uyğunsuzluqları özümüzdə olan materiallarla tutuşdurmaq üçün məhkəmədə vəsadət verdik. Məhkəmə də söz verdi ki, sənədlərin təhqiqatı zamanı, təftişi zamanı bu məsələyə dönəcək və vəsadət həmin anda baxılacaq. Tofiq Yaqublu bu ilin martın 22-sində həbs edilib. Ona qarşı Cinayət Məcəlləsinin silah qismində istifadə olunan əşyalar tətbiq etməklə xuliqanlıq maddəsi ilə cinayət işi açılıb. Tofiq Yaqublu hesab edir ki, onun həbsi siyasi fəaliyyəti ilə bağlıdır. O bütün ittihamları rədd edir. Müsavat Partiyasının başqanı Arif Hacılı şəxsi Facebook səhifəsində qeyd edib ki, avqustun 19-da naməlum şəxs və ya şəxslər qərargahın binasına daxil olublar. Müsavat Partiyasının qərargahında oğurluq hadisəsi baş verib. Bu barədə Müsavat Partiyasının başqanı Arif Hacılı şəxsi Facebook hesabında yazıb. O qeyd edib ki, ötən gecə dəmir barmaqlıqları kəsib, şüşələri sındıraraq partiyanın qərargahına daxil olan naməlum şəxs və ya şəxslər oradan 2 ədəd kondisioneri oğurlayıblar.
Səhər saatlarında bu barədə mənə məlumat verdilər ki, Müsavat Partiyasının həm birinci mərtəbəsində, həm ikinci mərtəbəsində şüşələr qırılıb, dəmir barmaqlıqlar kəsilib. Biz dərhal qərargaha gəldik və gördük ki, iki kondisionerimiz, birinci qatda olan iki kondisionerimiz oğurlanıb. İkinci qata da çıxıblar. Hələlik bizdə olan məlumat bu iki kondisionerin oğurlanmasıdır. Polisə məlumat verdik və onlar da dərhal gəldilər və xeyli polis əməkdaşı gəlmişdi və burada əməliyyat tədbirləri apardılar. Onların rəisləri mənimlə görüşdülər və çox qısa müddətdə araşdırma aparıb bu cinayəti törədənlərin kim olduğunu tapacaqlarını qeyd etdilər və hələlik vəziyyət bu yerdədir. Qərargahın özünün daxilində kamera yoxdur, ancaq qərargahla üzbəüz iki belə ciddi kamera var və o kameralar Düz Müsavat Partiyasının qərargahının elə həmin pəncərələr sındırılan hissəsinə yönəlib. Bundan başqa bu ətrafda çoxlu kameralar var və hakimiyyətin Müsavat Partiyasının qərargahı ətrafında olan ərazilərdə təhlükəsizlik kameralarının quraşdırılması ehtimalları da kifayət qədər yüksəkdir və mənə elə gəlir ki, polis çox qısa müddətdə bu cinayəti törədənləri aşkarlamalıdır. Bütövlükdə məsələnin mahiyyəti ilə əlaqədar, yəqin ki, yaxın günlərdə bizim artıq ciddi məlumatımız olacaq. Türkan Bəşir, Amerikanın səsi üçün. Dünyaya baxış proqramını izləyirsiniz. Rusiya müxalifətinin lideri Aleksey Navalinin sözcüsü onun zəhərləndirildikdən sonra Sibir xəstəxanasında komada olduğunu bildirib. Kira Yarmiş sosial media hesabında 44 yaşlı Navalinin cümə axşamı Sibirin Tomsk şəhərindən Moskvaya uçarkən yolda halının pisləşdiyini və daha sonra huşunu itirdiyini yazıb. Təyyarə Omsk'a təcili eniş edib və Navalini xəstəxanaya çatdırılaraq nəfəs aparatına qoşulub. Rusiyanın TASS xəbər agentliyi xəstəxananın baş həkiminə istinad edərək Navalinin vəziyyətinin kritik olduğunu bildirib. Biz Alekseyin çayına nəyinsə dökülərə zəhərləndiyini güman edirik. Yarmış Twitter hesabında belə yazıb. O, Navalinin uçuşdan öncə yalnız çay içdiyini qeyd edib. Həkimlər deyir ki, zəhər isti çaydan daha tez həzm olunub. O, xəstəxanaya polisin çağırıldığını da qeyd edib. Yarmış Navalinin ötən ildə bənzər insidentlə qarşılaşdığını və qısa həbs müddətində xəstələnərək xəstəxanaya aparıldığını bildirib. Həkim həyat yoldaşına onun naməlum kimyəvi maddə ilə zəhərlənmə nəticəsində kəskin allergik reaksiyadan əziyyət çəkdiyini bildirib. Navalni prezident Vladimir Putinin sərt tənqidçisidir və bir neçə dəfə hökumət əleyhinə etirazlar təşkil etdiyinə görə həbs edilib. O, həmçinin hökumətdə korrupsiya hallarının üstünü açmaq məqsədi ilə qeyri-kommersiya təşkilatı təsis edib. Və sonda, Ado Teatrının Din və Elm adı altında başlatdığı ikinci karikatura müsabiqəsinin yekununa dair sərgi açıq elan olunub. Pandemiya dövrü ilə əlaqədar olaraq sərgiyə gələrkən maskadan istifadə etmək tövsiyə olunub. Tamaşaçılar zala növbəli şəkildə buraxılıb. Artıq ikinci ildir Adoda karikatura müsabiqəsi keçirildi. Birinci müsabiqə keçirildi 2019-cu ildir. O müsabiqə mövzu belə idi. Azərbaycan mədəniyyəti bugün artıq bu iki müsabiqə din və elmdir. Yəni din, yəni biz görmək istəyirik bizim cəmiyyətdə rəssamların, karikaturistlərin dinin, elmin xidmətlərini nə kimi dəyərləndirirlər bu cəmiyyət üçün. Düzdür, yəni belə ümumbəşəri də münasibət bildirə bilərlər, amma ki, yəni hələ ki, bizim ölkə o mövzularda əziyyət çəkən ölkələrdəndir, yəni cəmiyyətlərdəndir. Sərgidə 15 karikaturist iştirak edir. Ümumi əsərlərin sayı 19-dur. Seçim mərhələsi bir müddət sürdü. Yəni, ən çətin mərhələ, ki, belə isə müsabiqəli sərgilərdə seçim mərhələsi olur. Üç nəfər tərəfindən, müzik tərəfindən dəyərləndirildi işlər. Birinci tutan iştirakçı Əli Təhminədir. Elm üçün mübarizə karikaturanın adı. Mövzu Azərbaycanda dindən bir sıra cəmiyyətlərdəki kimi Azərbaycanda da əziyyət çəkən, yəni dinə görə əziyyət çəkən qadın təsvir olunur. Türkan Bəşir, Amerikanın səsi üçün. Bugün dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər. Amerikanın səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.